təkcir, kafir etmə, birini kafir hesab etmə, kafir çıxartmaq deyə sadə dilinə. İki cərəyan var müsəlman aləmində qarşı-qarşıyadır. Təkrib tərəfdarları, təkcir tərəfdarları. Bir dəstə müsəlmanlardan, böyük bir dəstə müsəlman məzhəblərinin yaxınlaşmasının tərəfdarıdır. Bir dənə azğın dəstə var ki, özünü İslam adından İslam məzhəbi kimi təqdim edir, İslam adından danışır və təkcirçidir özündən başqa hamını kafir hesab edir. Bu iki istiqamət var. Hansı qələbə çalsa İslam ümmətinin müqəddəratını o təyin eləyəcək. Ona görə çox təhlükəli vəziyyətdir birmənada İslam ümməti üçün. Çox həssas bir məqamdır. Çox düşünməliyik bu mövzular əsasında. Və o mövzuya qısa da olsa, çox qısa çalışacağam işarə elləyək ki, çox vaxt uzu almayım. Məzəhlər arasında fikir ayrılıqları var. Bunu siz tapa bilməzsiniz. Təbii idi. Çox təbii bir məsələdir. Və bəzilər də elə düşünür ki, bir məzsəb yaranmalıdır. Cəmi gəlsinlər məzsəbə, ortaq məzsəb. Bu mümkün olmayan, real olmayan bir e, fikirdir. Gerçəkləşməsi mümkün olmayan bir fikirdir. Ortak bir məzsəb yaranmayacaq ki, hamı onu qəbul etəsin. Bu mümkün olmayan bir şeydir. Hər biri öz fikrində qala-qalan müsəlmanların birlikdə olması mümkün deyil, yoxsa yox. Mən hesab edirəm ki, mümkün. Və hünər bundadır. Həm öz fikrində qalsın, heç kəs Hiskes, insənin fikrini zorla qəbul eləməsin. İndi dəlil, məntiq görüb qəbul eləyəcək, bu çox yaxşı. Düz biləcəksə hansı, o heç. Amma yox bir qism müsəlmanlar fərqli düşünür, digər bir qism başqa cür düşünür. Bu reallıqdır. Bu reallıqla birləşə, birləşə yaşamaq, bir-birinə qardaş gözüylə baxmaq mümkün deyolsə yox. Təbii ki, mümkündür və yolu da budur ki, ortaq cəhətləri daha çox vurğulamalıyıq. Mən bura sizə müraciət edib, sizə bir tarixi vəzifə olaraq bunu deyirəm. Gənclərə müraciət edirəm. Mən baxıram, görürəm ki, necə düşmənçilik toxumları səpilib məsəllər arasında və sizlər də bir qisminiz onun təsirinə düşmüsünüz. Bunu etiraf etməli. Bu ortaq cəhətlər hansılardır? Onları qabartmaq, onları vurğulamaq bu vəziyyətdən çıxış yoludur. Məzəhlələr arasında ortaq cəhətdən cəhətlər həttən artıq çoxdur. İstər əqidə sahəsində, istər əxlaq, istər əhkam sahəsində. Həttən artıq çoxdur. Mən deyirəm ki, ihtilafa səbəb olan amillərdən daha çox ortaq cəhətlər var. Oturup istənilən insana sübut etməyə hazıram. Dinin həm əhkamında, həm əxlaqında, həm əq əqidəsində Amma bu mövzunu danışan yoxdur. Mən bir dənə kanal və sayt tanımıram ki, tanışsınızsa mənə deyərsiz. Ki gətirsin bu ortaq məsələləri qabartsın. İstər şişyə mövzusunda, istər çiçəklərin yaratdığı istər sünnülər, çıxır saatlarla danışır, ixtilafları qabartdır. Biz də ləzzətlə qulaq asırıq. Elə bilirik bu böyük bir iş görür. Özdə hansı təqdiramız şəkildə başqa bir məzsəbin müqəddəsatını təhqir eləməyə şəkildir. Mən demirəm bəhsə olmasın, müzakirə olmasın. Müzakirə olar, amma bir tərəflilik yox. Bunu özümüzə aid eləyirəm, başqalarını tənqid eləmirəm. Özümüzdən danışıram. 80% deyirəm ki, məsələlər ortaq məsələlərdir məsələlər arasında. Sadəcə ziddiyyətləri qabartmamaq lazımdır. Çünki bu ziddiyyətlər var, təbidir. Bəhli sünnətin 4 məzsəbi var, fiqhi mövzuda nə qədər ziddiyyətləri var. Şafeilər, hənbəllər, hənəfələr, maliklər Ulamlar arasında fiqh mövzuda nə qədər? Bizim öz məzsəbimizin içində fəqihlərimiz, müstəhitlərimiz arasında şərhi məsələlərdə nə qədər fərq? Hər birinə təqlid eləyir, fərqli baxışlar var. Təbiidir, çox təbiidir. Alim ilm olan yerdə ixtilaf olar, fərqli yanaşma olar. Əqidə mövzusunda Əhlüsünnət arasında Mütəzzilə hara, Əşərilər hara, tam fərqli yanaşmaları var. Amma yaxınlaşma Bunu tələb eləyir ki, ortaq cəhətləri tapaq, çoxdurlar. Onları çox da axtarmaq ehtiyac yoxdur, onları qabardır. Quran müsəlmanlara müraciət edir əhl kitabla münasibətlər haqqında. Bu ayələri cərayı oxuya biləsiz bilməyənlər. Əhl kitab kimdir? Xristiyan və yəhudilər. Görün nə deyir Quran. Müsəlmanlara göstəriş verir. Onlara deyin: "Təaləv ilə kəlimətin savain baina na və baina kum". Sava, gəlin bir ortaq kəlməyə tərəf gələk. Yəni ortaq cəhətimiz var. Bizim xristianlarla da ortaq cəhətimiz var. Ən azı budur ki, Allaha inanırıq. Ateistlərin onun fərqi budur ki, Allaha inanır. İsa peyğəmbər ortaq cəhətimizdir. Həzrətim olsa ortaq cəhətimizdir. Quran buyurur ki, gəlin sizlə bizim aramızda ortaq cəhətdə sava, yəni ortaq bizim də qəbul elədiyi tərəflər ətrafında danışaq. Onlarla danışanda Quran hansı üslubu bəyan eləyir? Buyurur ki, "Cadilhum billati hiya ahsan." Buyurur ki, onlarla danışanda bir var Həsən, bir var Əhsən. Həsən yaxşıdır, Əhsən ən yaxşı. Buyurur üslubların içində ən gözəlinisiz. Ən gözəl tərzdə danış olarla. Qışqırmaqla, bağırmaqla, təhqirlə yox. "Cadilhum billati hiya ahsan." Ən gözəl üslubda onlarla bəhs elə. Mərhəbãn zəsinlərnə danışır. Qəbul eləməsə, dünən yoxdur. Sən öz əqidəndə, mən öz əqidəndə. Mən səni məcbur eləmirəm. Bu Quranın təqdim elədiyi usul. Zorla müsəlman olmaz. Lazım da deyil. Bir az da qabağa gedim, müşriklərdən danışır. Müşriklərlə münasibət. Allahı da qəbul eləmir, peyğəmbəri də. Onlarla necə? Vurur ki, əgər sizə qarşı vuruşmullarsa, sizlə işləri yoxdursa, sizin də işiniz olmasın. Təvhidə dəvət eləyin qəbul elə də elədi, eləmədi eləmədi. eləmədi. dəvət eləyin. sonra ticarət də eləyə bilərsiz, alış-veriş də eləyə bilərsiz, iqtisadi əlaqələr də qura bilərsiniz. onların hamısını eləyə bilərsiniz. ayənin sonunda deyir innalllaha illa innalllahu yuhibbul muksitin. Allah ədalətləri sevir. bütö ibadət eləyən müşrikə münasibətdə də ədalət əldən verməyin. bu bizim quranımızın üslubudur. Gedi müsəlmanlarla, müşriklərlə belə davranan deyən Quran gör müsəlmanların bir-birinə münasibətə nə deyir? Müsəlmanların əlaqəsi necə olmalıdır? Quran icazə verir buna ki, başqa zür düşünəni təkfir eləyəsən, desən bu kafirdir və sonra malı, canı, namusu mənə halaldır. Bu hansı necə, necə bir yanaşmadır? Fərqi Qabarda sən axırda desən bu filan filan dəlillərə görə kafird və bunun namusu da, canı da, evi də hər şey mənə halaldır. Bu məsələlərin həll yolu dini plüralizmdə deyil, Qərbdə olan kimi. Qəlb Qərbdə belə bir konsepsiya irəli sürdülər ki, haqq ümumiyyətlə nisbidir. Onun başa düşdüyü haqq, onun üçün haqqdır, sənin başa düşdüyün haqq haqqdır, fərqi yoxdur. Mətlə mütləq haqq yoxdur. Bunu İslam qəbul eləmir bu yolu. Ümumiyyətlə dinlər bu yolu qəbul eləmir. Özü haqq, digərinin nə haqq bilmək şərtiylə də onunla qardaş ola bilərsən. O məsələ bundadır. Haqq, haqqdır, nə haqq. Haq. Amma haqqla nə haqqın da bəzi görüşlər, məsələn, fərqli görüşlərin də ortaq cəhətləri var. Hər bir məktəbin haqq hissəsi də var. O haqq hissədə gəlin birləşək. Yoxsa ki məzsəbin içində, bizim məzsəbin içində əxbarlər var, üsullülər var, tam fərqli yanaşmalar. İndi xəbərlərlə usurlər düşün ki, bir-birinə kafirdirsin. Deyənlər də olub və bu da var. Bir məsbəbin içində də bu ixtilafları qabardanlar var. Bu çox önəmli məsələdir. Allah özü insanlara seçim azadlığı verir və bu azadlıqdan istifadə edir insanlar fərqli düşünürlər. Ortak cəhətlər qabardılmalı və fərqli cəhətlərə dözümlü yanaşmağımız lazımdır. Vəhdət istəyirsən. Onun fərqli cəhətlərinə dözümlü yanaşmağımız lazımdır. Bir başqa zür düşünürsən məndən düşmən olmalıdı. Ağida məsələlərində Şiiaların içində Şiə məsbəbinin içində Sədrailər və Sədrailər fərqli düşünür. Təfəkkürlər var. Köklü baxışdan, köklü baxımdan görüşləri bir-birindən fərqlənir. Fəqiddədə də, əxlaqda da, əhkamda da ortaq cəhətləri qabartmaq lazımdır. Əxlaqda ümumiyyətlə ixtilaf yoxdur. Hansı məsələdə yalan danışmaq yaxşıdır? Hansı məsələdə qeybət eləmək yaxşıdır? Böhtan atmaq yaxşıdır? Heç biri demir. Təfsirin özündə mən oxumuşam bəzi kitablarda. Şii alimi təfsir yazır deyir ki, Fəxrərazi şii alimidir, Təbərisi şii alimidir məsələn. Deyir ki, məncə bu ayənin təfsirini Fəxrərazi daha düzgün eləyib. Nənçi Təbərisi özünün məzhebinin aliminin görüşünü rədd eləyir, Fəxrərazinin görüşünü qəbul. Bu şeylər elmi mühiddə çoxdur. Fikri elə məsələlər var ki, Şiə ilə Şafeyinin arasında daha yaxın məsafə var, nəinki məsələn Həməli ilə Şafeyi arasında. Bir çox məsələlər var ki, Şiə məzəhibi ilə tutaq ki, Hənəfinin görüşü daha çox üst üstə düşür. Fərqləri ziddiyyətə çevirməməliyik. Ziddiyyəti də təkcivirliliyə, ona da düşmənçiliyə bunu eləməməliyik. Alimlər bu mövzuları bəhs edə bilər, o da hörmətlə, izzətlə bir-birinə ehtiram göstərməklə və tarix qoyda çox vaxt belə olur. Şəhid Sani Şəhri Rumani yazır. Şəhidsani öldürülüb elə o nadanlar tərəfindən. Şəhidsaninin ustadlarına baxırsan, soxu həlli sünnətdəndir. Tələbələrinə baxırsan, sünnü tələbəsi Şiəyət tələbəsindən azdır. Elmdə elm sərk tanımır. İnsanlar bir-birindən elmi mübadilə aparıb bir-birinin görüşlərini öyrənir. Şəhidsani dərs deyəndə, fiki mətləblər deyəndə, məsələ deyəndə deyirdi ki, Cəfərlər belə deyir, Hənəfələr belə deyir, Həmbəllər, hamısının fikrini tədris elirdi. Tələbələr gəlib ondan dərs öyrənirdilər. Bu üslubu dirçəltmək lazımdır. Bu üslubu təzədən bərpa etmək lazımdır. Təkcifir, kafir etmə, birini kafir hesab etmə, kafir çıxartmaq deyək sadə dilinlə. İki cərəyan var müsəlman aləmində qarşı-qarşıyədir. Təqrib tərəfdarları, təkcifir tərəfdarları. Bir dəstə müsəlmanlardan, böyük bir dəstə müsəlman məzhəblərinin yaxınlaşmasının tərəfdarıdır. Bir dənə azğın dəstə var ki, özünü İslam adından İslam məzhəbi kimi təqdim edir. İslam adından danışır və təkfirçidir. Özündən başqa hamını kafir hesab edir. Bu iki istiqamət var. Hansı qələbə çalsa İslam ümmətinin müqəddəratını o təyin eləyəcək. Ona görə çox təhlükəli vəziyyətdir birmənada İslam ümməti üçün. Çox həssas bir məqamdır. Çox düşünməliyik bu mövzular əsasında. Və o mövzuya qısa da olsa, çox qısa çalışacağam işarə elləyək ki, çox vaxt uzu almayım. Fəlsəflər arasında fikir ayrılıqları var. Bunu istisna bilməzsiniz. Təbii idi, çox təbii bir məsələ. Və bəziləri də elə düşünür ki, bir məzsəb yaranmalıdır, cəm gəlsin o məzsəbə, ortaq məzsəb. Bu mümkün olmayan, real olmayan bir e, fikirdir. Gərçe yalışması mümkün olmayan bir fikirdir. Ortak bir məzsəb yaranmayacaq ki, hamı onu qəbul eləsin. Bu mümkün olmayan bir şey. Hamı öz fikrində qala-qala müsəlmanların birlikdə olması mümkün de yoxsa yox. Mən hesab edirəm ki, mümkündür. Və hünər bundadır. Həm öz fikrində qalsın. Heç kəs Hiskes, heç kəsin fikrini zorla qəbul eləməsin. İndi dəlil, məntiq görüb qəbul eləcək, bu çox yaxşı. Düz biləcəksə hansı, o heç. Amma yox, bir qism müsəlmanlar fərqli düşünür, digər bir qism başqa cür düşünür. Bu reallıqdır. Bu reallıqdır.